Mehtabad qəsəbəsinin əla bir yerində, Ocaq restoranının tam arxa tərəfində sizlərə kupçalı 2 mərtəbə 4 otaqlı həyət evi təqdim eləyəcəm. Dəyərli dostlarımız, həyət evimizin qiymətində endirim olunub. Qiymət 129 min manat təşkil eləyir. Hətta real müştəriyə endirim yenə də var, dəyərli izləyicilərimiz. Səhifəmizdə nömrəmiz var, nömrəmiz aktivdir, əlaqə saxlaya bilərsiniz. Evin ümumi fasadı ilə sizləri tanış eləyək, həyətyanı sahə ilə tanış olaq və keçək evin içərisi ilə tanışlığa. Həyətyanı sahəsinə sərbəst şəkildə bir avtomobil daxil etmək mümkündür. Cüt bostan sahəsi üçün yerlər ayrılıb, evin dörd bir tərəfinə keçid etmək mümkündür. Mərkəzi giriş darvazasıdır. Həyətin işıqlandırılması üçün plafonlarına kimi qoyulub. Həyətyanı sahə tamet daşlarla örtülüb. Yan və arxa tərəfində, belə deyim, qabaq tərəfində bostan sahəsi, cüt əkmək üçün yerlər ayrılıb. Evin dörd bir tərəfinə keçid etmək mümkündür, dəyərli dostlarımız. Evimiz cüt daşla inşa olunub, cüt daşla. Mərtəbələr arasında monolit betondur. Qiymət də ki 129 min manat təşkil eləyir. Əla da endirim nəzərdə tutulub. Bismillah eləyək, evin içərisinə daxil olaq. Dəhliz vasitəsilə otaqlara bölgülərdir. Sağ və sol tərəflərdə şkaf sahəsi yarada bilərsiniz. Solda yerləşir evin qonaq otağı. Böyük kvadrata malik qonaq otağı var, dəyərli dostlarımız. Çılçıraqları bağlanılıb, tavan sahəsi alçıban spot lampalarla işlənilib. Modern üslubda şəbəkə pəncərə öz həyətyanı sahəsinə baxır. Bütün otaqların stil sistemlərin xəttləri çəkilib, tamamilə hazırdır. TV xəttin yerinə kimi də var. Qonaq otağı ilə sizləri tanış eləyirik. Burada yerləşir evin mətbəx sahəsi. Mətbəx mebelinin yerləri, aksesuarların xətlərinə kimi hamısı quraşdırılıb. Şəbəkə pəncərə də öz həyətyanı sahəsində yerləşən terras sahəsinə baxır. Pilləkənlər altı sahədir, istəyə uyğun olaraq kladovka yarada bilərsiniz. Sanitar qovşaqdır, aksesuarlarına kimi quraşdırılıb. Hər mərtəbədə mövcuddur. İkinci mərtəbəyə qalxan beton pilləkənlər qranit daşlarla üzlənilib. Burada da işıqlandırma üçün pəncərə və çılçıraqları bağlanılıb, hazır vəziyyətdədir. Mehtabad qəsəbəsində, Ocaq restoranının tam yaxınlığında, prospekt yolla 50-60 metrlik məsafədə yerləşir. Maşallah olsun. İkinci mərtəbənin dəhlizidir. Dəhliz vasitəsilə otaqlara bölgülərdir. Girişdən qalxanda solda yerləşir birinci yataq otağı. Burada da belə bir otağı göstərək, sonra təqdim eləyər. Boş sahə yaradılıb, kladovka üçün şkaf yarada bilərsiniz, artıq əşyalarınızı yığmaq üçün. İkinci mərtəbənin sanitar qovşağıdır. Tam təchizat, bütün aksesuarlarına kimi quraşdırılıb, tamamilə hazır vəziyyətdə. İkinci yataq otağı. Və sonuncu olaraq üçüncü yataq otağı ilə də sizləri tanış edirəm. Bütün yataq otaqlarında tavan sahəsinin spot lampalarına kimi işlənilib. Bu yataq otağından eyvana keçid etmək də mümkündür. 129 min manat təşkil eləyir, kupçalıdır, real müştərilərə endirim var. Sağ olun, sağlıqla qalın.